Şaxtalı və qarlı havaların avtomobil sürücüləri üçün də problem doğurduğu çoxuna məlumdur. Baş verən yol qəzaları və eləcə də avtomobillərdə nasazlığın olması onu göstərir ki, sürücülər qış fəslinə daha yaxşı hazırlaşmalıdırlar və bunun üçün texniki nəzarət avtomobillərə gücləndirilərsə, o zaman xoşagəlməz halların da qarşısını almaq asan olar. Mütəxəssislər deyir ki, avtomobillərin fəsillərdən asılı olmayaraq hər zaman texniki baxışdan keçirilməsi vacibdir. Sadəcə bu işlər qış fəslində daha müntəzəm həyata keçirilməlidir. Soyuq havalarda akkumulyatorlar daha çox enerji sərf etdiklərindən onlara daha çox nəzarət edilməlidir. Xüsusən uzun zaman istifadədə olan akkumulyatorlara nəzarət gücləndirilməlidir. Silgəclərin şüşə ilə təmasda olan hissəsində çatışmazlıqlar varsa yenisi ilə əvəzlənməlidir. Yay vaxtı şüşə silgəcləri quruyur və onlar şüşəni normal olaraq silmirlər. Normal silinmədikdə aydındır ki, görünmə məsafəsi pisləşir. Arxa şüşə və güzgülərin qızdırılıb qızdırılmadığı yoxlanılmalıdır. O cümlədən bütün elektrik qızdırıcı cihazların sazlığına nəzarət olunmalıdır. Qış fəslində sürücülərin daha çox diqqət etməli məqamlardan biri duman işıqlarıdır. Yəni bu işıqlardan şaxtalı, qarlı və eləcə də dumanlı havada istifadə olunur. Ona görə də sürücülər bu işığın saz olub-olmamasına mütləq diqqət etməlidirlər. Soyuq havalarda donmanın qarşısını almaq üçün mütləq antiflizlərdən istifadə olunmalıdır. Avtomobillərin əyləc sisteminə texniki baxış keçirmək mütləqdir. Ən əsas məsələlərdən biri isə təkərlərin qış rejiminə uyğun dəyişdirilməsidir. Qış təkərlərinin materialı ilə hazırlanır ki, o yerlə təmasda sürtünməni ən optimal bir vəziyyətdə saxlayır. Və yay təkərləri ilə qışda sürdükdə, hətta dediyim kimi yerdə buzun və ya qarın olmasından asılı olmayaraq, onun asfaltla təması normal olunur. Sürücülər də qış fəslinə hazır olduqlarını dedilər. Təkərləri dəyişmişik, yəni antifriz deyilən ki, antifrizi dəyişmişik. Təkərləri təzə qoyuruq, sonra nə bilim, ABS sistemi normal olmalıdır. Odur ki, sürücülər bu qızıl qaydalara əməl etsələr, o zaman yolları açıq olar. Hürəliyeva, Seyid Ülvey, Vazov Space.